Qazi yoldaşımız Eyüb Dadaşov çətin döyüş yolu keçib. Onun evinə gedən yol da vaxtilə belə çətin idi. İndi bu yol daha hamardır. Hazırda Eyüb'ün əsas çətinliyi mənzilindəki şəraitsizlik və əlillik təyinatı ilə bağlıdır. Bir neçə gün öncə Qazi layihəsinin qaynar xətti ilə əlaqə saxlayan Qazi Dadaşov Eyüb'ün atası Famil Dadaşov övladının problemlərini sadaladı. Problemdən agah olmaq üçün Qazinin Qaradağ rayonu Qobustan qəsəbəsində olan evinə yollandıq. Məlum oldu ki, öz evlərində şərait zəif olduğundan Eyüb yaxınlıqda qohumunun evində qalır. Onu boz divarlardan başqa evdə olan şəraitsizliyi buna vadar edib. 2001-ci il təvəllüdlü Qazi Eyüb Dadaşov müharibə zamanı həqiqi hərbi xidmətdə olub. Cəmi 3 ay xidmət edən Eyüb müharibədə ağır yaralanaraq hərbi hospitala yerləşdirilib. Yaralanmasından 9 ay keçməsinə baxmayaraq, onun əlillik təyinatı hələ də baş tutmayıb. Eyüb şikayətini özü dilə gətirməkdə çətinlik çəkdiyindən bizimlə nənəsi Məyazada xanım danışdı. Gəlirəm, sumka yığıram paltarlarını. Aparıram, böyük qızım burada yaxınlıqda olur. Aparıram paltarını orada yığıb gətirirəm. Ondan sonra qravat dərdindən, şərait dərdindən uşaq dahil. Neçə aydır yaralanandan o dahi evində qalır. Gəlir, dəgir, bura qayıdır, gedir. Yoxsa gərək. İndi bu günləri amma telefon çəkiblər. Bax, bir saat, heç iki saat yoxdur. Deyirlər ki, sabahda Wi-Fi çəkəcək. Uşaq Wi-Fi zatda olsa, uşaq baxmada maraqlanar, qalar evdə. Və belə, şərait dərdindən. Mən ancaq başqa dadım yoxdur. Bilirəm, yaralı da çoxdur, qazi də çoxdur, şəhərdə. Hökumətimizin dadı problemi çoxdur. Mən də istəyərdim ki, uşaqdır, kağızı köklü düzəlsin. Ona pensiyasını alsın, şəraiti biraz yaxşılaşsın da uşaqdır. Atası işləmir, bir dənə qızım işləyir, 240 manat xadimə pulu alır və s. Ona evin dolanışığı o deyir. Uşaq da hələ pensiyasını, məsələn, ona düşən maviniyyəti almayıb, hələ düzəlməyib, hələ dokument düzəldir özü üçün. Onu da deyim ki, Eyüb artıq bir dəfə Yaşat Fondu tərəfindən maddi yardım alıb. Bir neçə gün bundan öncə müalicə aldığı Əjdər Məlikov adına 6 nömrəli Birləşmiş Şəhər Xəstəxanasından evə yazılıb. Xəstəxanada normal müalicə olunduğunu və ona göstərilən diqqətdən razı qaldığını qeyd elədi. Ancaq səhhətinin yenidən ağırlaşmaması üçün müalicəsinin davamlı aparılmasını istəyir. İndi ağrı azalanmış gedir, yəni ona ehtiyac yoxdur. Prostata ki, onsuz bu qol düzələn deyil, buna da ehtiyac yoxdur. İndiki paralel keçirdiyimə görə ona uyğun müalicə getdi biraz. Sadəcə hiss edirəm ki, biraz da var da ona uyğun bir dənə müalicə istəyirəm. Məsələnin həlli ilə bağlı çox uzağa getmədən elə ilk olaraq Qaradağ rayon icra hakimiyyətinin qazilər və şəhid ailələri ilə işin təşkili şöbəsinə üst tutduq. Şöbə müdiri Həsrət Almasov suallarımızı cavablandırdı. Yaşayış, mənzil, məişət şəraitinin yaxşılaşması üçün qazimizin evinə baxış keçirilmişdir. Evinə baxış keçirilən zaman müəyyən olmuşdur ki, evinə gedən yol, hansı ki əsas yoldan uzaq məsafədə olan yol, bataqlıq olduğu üçün həmən yolu biz ilk növbədə quruntavoy olaraq düzəltdik. Yəni kariyerlərdən daşlar daşındı, hansı ki onların yeri hamarlandı, düzəldildi. Daha sonra isə asfalt çəkildi. Qış mövsümü olduğu üçün, soyuq fəsillər olduğu üçün qazla bağlı olan problem aradan qaldırılmadı. Azərqaz, Qaradağ qaz idarəsi ilə bərabər olaraq evinə qaz çəkildi. Və digər ləvazimatlar, hansı ki qaz pesidi istifadə olunan məişət əşyası o verildi. Qızdırıcı radiatorlar verildi ailəyə. Yerə salmaq üçün xalça verildi ailəyə. Və daha sonra ailənin Dadaşov Eyüb Familoğlunun özündən cənab başçı şəxsən görüş keçirilib. Görüşdə Dadaşov Eyüb Familoğlunun özünü şəxsən maraqlandıran problemlər, o problemlərlə bağlı görüləcək işlər və onun bizi ilə bağlı olan bütün istəklərin hər birisi səlahiyyətimiz çərçivəsində qarşılanıb. Qazimizin görüşdə müraciəti maddi yardımla bağlı olub. Cənab başçının göstərişi əsasında qazimizə maddi yardım olunub 2 dəfə. Və digər tərəfdən isə qazimizin müalicəsi ilə bağlı olaraq müraciət olub. Müraciətlə bağlı olaraq biz Yaşat Fondu ilə danışmışıq. Və digər tərəfdən də mən şəxsən araşdırmışam ki, Müdafiə Nazirliyinin hərbi tibbi qospitalında, yəni Papalin qospitalında hərbi qulluqçu olduğu üçün, yəni səfərbərliklə getmədiyi üçün, əsgəri həqiqi hərbi xidmətli olduğu üçün onu təxris eləməmişdir ordu sıralarının. Və ordu sıralarında təxris olunmayan şəxsin mülkü hər hansı bir xəstəxanada müalicə olunması mümkün deyil. Travmatoloji xəstəliyi olduğu üçün bizim qazimiz müalicəsini alırdı silahlı qüvvələrin başqanlığı qospitalında. Qazimizin daha sonra müraciəti əsasında bizə maddi yardım olanda digər müraciətlər olmuş ki, hansı ki evinin evlə bağlı olaraq. Mən qazimizə burada hüquqi cəhətdən onu izah elədim ki, bəli, sizə mənzil veriləcək. Onunla bağlı sizin
ordu sıralarından təxris olunduqdan sonra müraciət eləməlisiniz. Sosial Müdafiə Nazirliyinə sizinlə bağlı əlillik təyinatı olmalıdır. Əlillik təyinatı olunduqdan sonra isə biz sizin mənzil məsələvizlə bağlı olaraq sərəncamımızı hazırlayıb Sosial Müdafiə Agentliyinin Sosial Xidmətlər Agentliyinə göndəriləcəkdir. Həsrət Almazovun qeyd etdiyi kimi icra hakimiyyətinin səlahiyyətləri çərçivəsində ona dəstək olulub. Həqiqətən də qeyd edilən yolda təmir işlərinin aparılmasının əyani şahidi olduq. İcra hakimiyyətinin saytında qeyd olunduğu kimi qazinin evində aparılan təmir işlərindən isə nə Həsrət müəllim danışdı, nə də biz şahid olmadıq. Ancaq bildirildi ki, Eyyubun yeni mənzillə təmin olunması gələcək planlar arasındadır. Ev üçün müraciət zamanı da yenə əlilliyin təyinatı məsələsi ortaya çıxır. Problemi kökündən həll eləmək üçün üz tutduq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə. Agentlikdən bildirildi ki, Qazi Eyyub Dadaşovun xalası oğluna sənədlərin agentliyə təqdim edilməsi üçün zəng olunsa da, cavab alınmayıb. Bunun nəticəsində Eyyub aylardır pensiya ala bilmir. Mövcud problemi aradan qaldırmaq üçün bir saylı tibbi sosial ekspert komissiyasının sədri Səadət Əskərova şəxsən bizimlə birgə Qaradağ rayonu Qobustan qəsəbəsinə yollandı. Yol demişkən, Eyyubun yaşadığı evə çəkilən yolun elə həmin gün tamamlandığının şahidi olduq. Qazi Eyyub evindəcə müayinə oldu. Lazımi sənədlər ondan götürülərək bildirildi ki, qısa müddətdə ona əlillik təyin olunacaq. Dadaşov Eyyub Famil oğlunu Tibbi Sosial Ekspert Komissiyasının sədri hələ may ayında ixtisaslaşmış müalicə aldığı səhiyyə müəssisəsində müayinə etmişdi, əyani müayinəsi həyata keçirilmişdi. Lakin əlilliyin sürətli qiymətləndirilməsi üçün tələb olunan sənədlər, xüsusilə də Hərbi Həkim Komissiyasının yekun şəhadətnaməsi və digər tələb olunan rəsmi sənədlər olmadığı üçün həmin dövrdə əlilliyin qiymətləndirilməsi təbii olaraq həyata keçirilməmişdi. Lakin deməli Eyyub Dadaşova müvafiq Hərbi Həkim Komissiyasının yekun şəhadətnaməsi təqdim edilib. Artıq və bugün də gördüyünüz kimi Tibbi Sosial Ekspert Komissiyasının sədri qazimizi evində əyani müayinəsini yenidən həyata keçirdi və bundan sonra onun əlilliyinin qiymətləndirilməsi üçün vacib olan sənədlərin sürətli rəsmiləşdirilməsi həyata keçiriləcək və tezliklə Eyyub Dadaşova müvafiq əlillik dərəcəsi təyin ediləcək. Təbii ki, bu paralel olaraq da qazimiz deməli müvafiq əlillik dərəcəsi aldıqdan sonra təyin edildikdən sonra əlillik dərəcəsi olan qazilərə müvafiq güzəş və imtiyazlardan yararlana biləcək. Eyni zamanda biz onun həm sosial-psixoloji reabilitasiyasını paralel olaraq da fiziki reabilitasiyasını da mütləq şəkildə həyata keçirəcəyik. Sözsüz ki, bu mövzu da Qazi Xəbər Bülteninin əməkdaşları tərəfindən nəzarətdə saxlanılacaq. Mütləq şəkildə onun əlillik sənədini sizə təqdim edəcək. Güman ki, Eyyubun yaşadığı evin qaz problemi kimi bu da öz həllini tezliklə tapacaq. Xatırladım ki, bu ilin qış aylarında Dadaşovlar müraciət əsasında onların yaşadığı mənzil Azərqaz İstisalat Birliyi tərəfindən tam ödənişsiz qazlaşdırılıb.